İstar xoş gördük hər birinizi Elvin Mirzəli kanalında. Biran toyuqçu videoları gözləyirsiz. Amma izləyən dostlarımız bilir, təəssüf ki, vaxt ayıra bilmirəm təsərrüfata, təmirlə əlaqədar olaraq. Ona görə də təsərrüfatı azaltmışam. Baxa bilmirəm, uzun müddətli də həyətə buraxmaq olmur. Təəssüf ki, sabordan hasardan tülkü bir neçə heyvanımızı parçalayıb toyuq olaraq toyuqlarımızı. Ona görə də ümumiyyətlə e, çölə də buraxa bilmədiyim üçün ümumiyyətlə ləğv elədim. İnşallah yazdan e, tükanlı məftil həll eləyəcəm bütün zabor boyu. İnşallah. Belə. Nəyi demək istirdim? Əzizlərim, düzdür, narları vaxtı-vaxtına yığa bilmədik. E, təəssüf ki, yağışdan sonra partladı hamısı. Ona görə bu vəziyyətə qaldı. Meyvələrimizin çoxu yığdıqlarımızı yığmışdıq. E, əzizlərim, əgər sizdə də məsəl ağacda belə narlar qalırsa, yəni bunları haif eləməyin. E, tökülənləri belə e, nar qabığını qaynadıb e, toyuq cücəyə verə bilərsiz mədə bağırsaqlar üçün, infeksiyalar üçün, ümumiyyətlə biz dəfələrlə bu haqqda video çəkmişəm, paylaşmışam, amma yenə də dedim xatırlatmaq üçün çəkim. Yəni qalıb ağızda belə quruyubsa da belə heç bir problem yoxdur. İnşallah ki, istifadə eləyə bilərsiniz. Yəni, burada salamat narlarımız qalıb bunları yığım. Salamatlar. Belə əzizlərim, yəni bu vəziyyətdə belə olsa, quruyubsa da və ya yerdə belə varsa tökülübsə bunları hayf eləməyin. Mütləq şəkildə e, qaynadın. Bax, 5 dənə ya 4 dənə belə ölçülü nar qabığını 5 litr suya rahatlıqla atıb qaynada bilərsiniz. Daha doğrusu suyu qaynadın. Ondan sonra içinə bu qabığılar atıb ağzını bağlayın. Soyuyana qədər qalsın, özü dəm alacaq. E, bunları qəşəng yuyub təmizləsəniz özünüz də istifadə eləyə bilərsiniz. Dəmlənmiş e, çayın içinə atıb, yəni ə təmir edib çə bilərsiniz. Mədə bağırsaq üçün çox yaxşıdır və heyvanlarınız üçün də, yəni təzə quşlar üçün bunu istifadə edə bilərsiniz. Belə özünüzdən muzğalat olun. Növbəti videolarda inşallah görüşərik.